Mayın 11-i 12-sində maqnit qasırğası gözlənilir. Bu barədə Yeni Sabah.az Bakı Dövlət Universitetinin Fizika Fakültəsinin Astrofizika Kafedrasında məlumat verilib. Qeyd olunub ki, son 3 gün ərzində günəşdə M və X sinif alışmalar baş verib. 8-9 mayda bəzi oblastların aktivliyi səbəbindən geomaqnit qasırğası 11-12 may tarixlərində gün ərzində əsasən C1-C3 səviyyələr arasında dəyişəcək. 11 mayda Bakı vaxtı ilə saat 9:00-dan 12:00 radələrində qasırğanın güclənəcəyi G4 səviyyəsinə qədər yüksələcəyi proqnozlaşdırılır. 13 may tarixindən etibarən isə geomaqnit sahə normal səviyyəyə enəcək. Bu günlərdə risk qrupuna daxil olan xəstələrin, yaşlı insanların və uşaqların səhhətində müəyyən narahatlıq, diskomfort halı güclənə bilər. Belə hallarda təşvişə düşmədən həkim nəzarəti altında profilaktik tədbirlərin görülməsi, fiziki və psixoloji yüklənməni azaldılaq və ya istirahətə üstünlük verilməsi tövsiyə olunur.